Salam, hər vaxtınız xeyir, dəyərli qardaşlar, dəyərli izləyicilər. Əziz qardaşlar, bu günlərə noyabrın ikisi, bax gördüyünüz, bax bu 700 baş heyvan satılır. Görürsünüz, 700 başlısında haradasa bir yox yerdən 500-ə qədər birinci, ikinci qarnı, hamısı da belə vot-vot qızılı gelir. Görürsünüz, dəyərli qardaşlar, baxın. 700 baş qardaş tərtəmiz heyvan satılır, heyvan maşından abartel olunur. Malla abartel olunur, yəni fərqi yoxdur. Videonun axırına qədər izləyin, like eləməyi unutmayın. Heyvan təmiz beyləqan sortudur. Dün boz kərə, qomunalı kərə sortudur. Başqa sort yoxdur içində, görürsünüz. Heyvan da Kəlbəcərdə olub, taxta başında. Sarı yerdə olub heyvan. Görürsünüz. Heyvan yer ucuna satılır, dəyərli qardaşlar. Buradan payızda qalmışıq, az qalıb yer qutarmağa. Payızda qalmışıq, ona görə də heyvan satılır. Bak, görürsünüz. Atın üstünə çəkirəm heyvanı. Heyvan dana kimi. Hamısı super heyvanlardır. İnşallah kim alsa Allah xeyrin versin. Qapısına bir əmin olsun. Heyvanın içine bak belə qızılı yelin görsən. Bak belə qızılı yelin vot vot birinci ikinci qarda xam işçiyim çoxdur. Görsünüz bunlar dəyərli qardaşlar. Baxın. Heyvanı kömalan olsa iki dənə saz it də verəcəm üstündə iki dənə saz at. Kömalan olsa atı da verəcəm iti de. 30 dənə səbəb belə qoçu var, 30 dənə. Təmiz qara dolaq qoçu.